Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinlə bir çox tortlardan daha dadlı, çox gözəl desert reseptini paylaşıram. Başlayaq hazırlama qaydasına. Əvvəl peçeniyaları blenderdə xırdalayıram. Qabın içərisinə 500 ml 33% yağlı qaymaq əlavə edib mikserlə qarışdırıram. Çox krem halına gətirmək lazım deyil. Qaymaq qatlaşmağa başlayanda üzərinə biraz qatlaşdırılmış süd əlavə edib, biraz da qarışdırıb götürürəm. Deserti yığmaq üçün mən 250 qramlıq stəkanlardan istifadə etdim. Stəkanların dibinə karamel əlavə edib, üzərindən də duzlu qovrulmuş yer fındığı əlavə edirəm. Fındıqların üzərindən qaymağı əlavə edib, qaymağın üzərindən peçeniyanı əlavə edirəm. Bu şəkildə sonuna qədər yığıram. Deserti tam yığdıqdan sonra 1 saatlığına soyuducuya qoyub, 1 saat sonra soyuducudan çıxardıb, üzərinə kakao səpirəm. Desertlər hazır oldu. İnanın ki, çox gözəl, çox dadlı alındı. Bu desertlərin resepti özümə aiddir, yəni heç bir kanaldan götürməmişəm. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.